10 dekabr hər il dünya insan hüquqları günüdür. Bu tarix 1948-ci ildə Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi tərəfindən insan hüquqları üzrə Ümumi Bəyanatnamənin qəbulundan sonra qeyd olunur. Beynəmaylə qorunan ədalət, ləyaqət, bərabərlik və iştirak tələbləri dünyanın hər yerində insanları səfərbər edir. İnsan hüquqlarının təmini Azərbaycan da dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyənləşib. Aparılan islahatlar insan hüquqlarının müdafiəsi sahəsində mühüm irəliləyişlərin əldə edilməsinə şərait yaradıb. Ölkəmiz bir çox hüquqi aktlara qoşulub. Ermənistanın işğalçılıq siyasəti nəticəsində 1 milyon insanın hüquqları pozulub. Qarabağ münaqişəsinin həlli ilə həm ərazi bütövlüyümüz, həm də vətəndaşlarımızın hüquqları bərpo olunub.